Hörmətli tamaşaçılar, Dünyaya baxış proqramının həftə sonu buraxılışında sizləri xoş gördük. Amerikanın səsinin televiziya studiyasında mən Ana Fərəcova. Musiqiçilər uzun vaxtdır keramikadan düzəldilmiş zəlt musiqi adətlərindən istifadə edirlər. İspaniyalı rok gitarçısı indi sadəcə öz musiqiləri ilə deyil, özünün xüsusi keramik gitarası ilə dinləyicilərin diqqətini çəkir. One, two, artistləri üçün müvəffəqiyyət asan başa gəlmir. Sənin başqalarından fərqləndirən bir xüsusiyyətin olmalıdır, deyə Los Negros musiqi qrupunun baş ifaçısı Luis Martin bildirir. Pero yo lo que quería conseguir es Mən hər kəsin öz musiqisində istifadə edə biləcəyi fərqli səsi almaq istədim. Rock and roll, rockabilly, blues, reggae və s. üçün. Onun yaşadığı yer, Talavera de la Reina İspaniyadakı keramika sənətinin vətəni sayılır. Keramikadan evləri bəzəməkdə istifadə olunur. Beləliklə keramika qitarası ideyası təbiə əlaraq yaranıb. Dulusçu Manuel Carille deyir ki, incə gövdəyə sahib, çatı olmayan keramika qitara düzəltmək onun üçün asan olmayıb. Bu indəsə qrana pared incə gil divarlar içəridən düzəldilir. Sonra biz yerdə qalan mayeni təmizləyirik. Daha sonra həmin hissəyə deşikliklər açırıq ki, qitarist ehtiyacı olan hər şeyi qura bilsin və sonda girbişdikdən sonra onu şirələyəyik və bəzəyərik. Entonces Martin deyir ki, hələ 1950-ci illərdə avaş rock musiqiçiləri keramika materialların gur səs çıxardığına kəşf etmişdilər. 50-ci illərdə səs və gitara musiqiləri hamamda lentə yazılırdı. Bunu Memphis dediyimiz bizim dostumuz Elvisində istifadə etdiyi mikrofon ortada üsulu davam etdirir. Gil və keramikadan düzəldilmiş kafe ilə xüsusi bir səs yaradır. Cerámica produce un sonido especial. Keramik kitara təxminən 3000 dollara başa gəlir və ağırlığı 3 kilo yarımdır. Hər bir kitara unikaldır, nömrələnib və fərqli dekorasiyası var. Bella comolo cosremo na fabbrica Smartin və Logos Negro Musiqi qrupu ölkə boyu səyahət edərək keramik səslə yeni azərkəş toplayacaqlarına ümid edirlər. <Sessizlik> Nəsli kəsilməkdə olan kiçik heyvanları məxsus olduqları təbiətdə tapmaq çətin olduğu üçün alimlərin onlara nəzarət və konservasiya planı inkişaf etdirmək səyləri mürəkkəbləşir. Avstraliyalı tədqiqatçılar dronlara bağladıqları infraqırmızı kameralar vasitəsilə ağacların başında gizlənən koalaların yerini müəyyən edir. Koalalar həyatının böyük hissəsini evkalipd ağaclarında keçirirlər. Ağacların yarpaqları onların sevimli yeməyidir. Qarpaqların tərkibində kalori miqdarı və qida tərkibi zəif olduğu üçün koalalar aktiv həyat tərzi sürmürlər. Günün 20 saatını yatmaqla keçirirlər. Yüksəkliklərdə qıvrılıb yaşadaqları üçün onları yerdən görmək çətindir. Avstraliyanın simvolu olan koalalar üçün ən böyük təhlükə isə ağacların qırılmasıdır. Hazırda Avstraliyada hər ağacın qorunmağa ehtiyacı var və əgər bu baş verməsə, koalanın nəsli kəsiləcək. Qoala'lar üzərində araşdırma aparan alimlər deyir ki, onları qorumağın yeganə yolu onların harada yaşadığını və nə qədər qaldığını öyrənməkdir. Dronlara quraşdırılmış infraqırmızı kameraların köməyi ilə onların sayını müəyyən etmək həqiqətən əvvəllər düşünülməmişdi. Qumi Island Texnologiya İnstitutunun texniki işçisi Gavin Broadband deyir ki, ilkin başda onlar əmin deyildilər. Nə zaman ki biz şəkilləri əldə etməyə başladık, gördük ki koalaları ağac və təbiyyətdən ayırd etmək olur. Düşündük ki drondan istifadə tamamilə düzgün seçimdir. Kompüterə gələn şəkillər heyvanın mövqeyini aydın göstərir. Hətta uzaktan aydın da ki, o yatdığı zaman narahat edilməməsini istəyir. Biz 20 və 80 metr məsafədən onları sınaqdan keçirdik. 20 metrdə biz həqiqətən də yaxşı görüntü əldə etdik. Uzakdan idarə olunan kameranı döndərmək və yaxınlaşdırmaq yolu, beləliklə alimlər ağacları hər bucaqdan skan eləyərək, araşdırmacıların yerdən görə bilmədikləri ən sıx yerlərdən belə koalaları çəkmək olar. This will drastically reduce them. Beləliklə bu kəskin şəkildə insan əməyini azaldır və insanların sıx olan yerlərə girə bilmədiyi üçün koalaları müəyyən etməyi asanlaşdırır. Alimlər infraqırmızı kameralı dronlarla heyvanların vəhşi təbiətdə yerini müəyyən etmək və qorumağını indi mümkün olacağını deyir. Dünyaya baxış proqramının həftə sonu buraxılışında bu qədər. Mən Ana Fərəcov Amerikanın səsin televiziya studiyasından sizinlə sağollaşıram. Gələn görüşədək.